Biz əziz qonaqlarımız, hörmətli tamaşaçılarımız, gördüyünüz kimi birazdan biz sizə bu sürücülük vəsiqəni, yəni provanı alarkən keçdiyiniz o tip komissiyasını bir daha sizin yadınıza salacaq. Alqışlarınız gəlsin bu şəhərdə tip komissiyası. Gəlin görək kimdir. Qaz həkimi. Salam doktor. Əleykümə salam. Doktor salam. Kardı öyleyim, geçtim de deyirəm, əleykümə salam. Aaa. Doktor, ya izleyiz, mən burada. Görürəm buradasınız, mən kardı öyleyim. Slusun, ya izleyiz. Hey! Ayak sen niye durmuşsunuz, eyleşin. Aaa, mən oturdu ya doktor, oturdu mu? He, oturmuşsunuz. Bəs niye iki nəfər gelmişsiniz birdenbire? Birimiz çıxın bari ne gözlüyor? Git, git, git. Getdi doktor. Doktor. Buyurun eşitirəm sizi. Prava için gelmişim. Sürücülük provası. Problem yoktur. Bağışlayın. 500 dolar. 500 dolar dedi. Ben tip komissiyasına gelmişim. Neden 500 dolar? Ben özüm almak istiyorum. Ne danışırsınız? Başa düştüm de ben sizin yerinize prava alasın da öyle bir şey. Yok, siz ben desen düzgün başa düşmədiniz. Prava almaq istəyirəm özüm. Aha. Komissiyadan keçmək istəyirəm özüm. Ləp yaxşı deyirsiniz. Siz də deyirsiniz 500 dolar. Belə yanamaz. Bəs nə edəməliyəm mən? İstəmirsiniz yoxluyur da bəni. Yaxşı. Təbii ki yoxlamaq, yox istəyirəm. Yoxlamaq bizim borcumuzdur, təbii ki. Yaxşı. Bu neçədir? Onu uşaqda bilər. 2. Gördünüz? Bilmədiniz. Bu 5'dir Yunanlarda. Da, Yunanlarda da, bu 5'dir. Demek sizin da. Bir gözünüz işlemir. Bəs bu? Beş. Gördünüz? Beş. Siz hem tupoysuz hem de körsüz. Bu eldir, el. Dayak dedim axı. 5 budur, bu. Haradasınız? Ben buradayım doktor. 5 budur bu. Ha. Yunanlarda. Bu el değil bu da el değil. Yok. Size böyle maşın sürmeyi olmaz. Aa, doktor ben görüyor ki. Görür ben. Beni gözler görür. Ya. Siz beni görmeyi istemirsiniz. Ben görürüm. Siz beni hiç görmeyi istemirsiniz. Doktor. Ben aklı görürüm sizi. Slushi. Ya. Siz benim... Siz beni başka cüre görmelisiniz, başka cüre, başka cüre. Necə, ben sizi niye görmeliyim axı başka cüre? Tutaq ki, ben burada oturmak için glavraçı görmüşüm. Da. Glavraç da kimisi görüb olub ne? Glavraç. Glavraç. Odur ki, indi siz beni ne inəməlisiniz? Ne inəməlisiniz? Gözleri çıkartmalıyam. Manyaksınız, gözlerimi niye çıkartırsınız? Siz beni ne inəməlisiniz? Ne inəməlisiniz? Haa, vucu vucu vucu. Vucu vucu vucu. Siz beni başka türlü görməlisiniz, başka türlü. Glavraç, görüb olub glavraç. Eğer ben sizi görməsəm? No, onda siz beni görməsəz, ben sizin sənədə qol çəkməyəcəm, bəli. Və sabah siz
sənədsiz maşın sürəcəksiniz. Sabah siz sənədsiz maşın sürəndə sizi qayı saxlayacaq. Onda sizi aparıb maşınızı salacaq Ştrafnoya. Ştrafnoya salandan sonra siz gərək rəisi iki gözünüzlə görəsiniz. Sizə bu lazımdır. Sizdən sonra... Yayazcığız. Ha, buradasınız. Ha. Sizə bu lazımdır. Niyet, lazımdır. Mən sizi görmək istəyirəm, görmək. Sizin artıq bir gözünüz açıldı. Açın gözünüzü. Bakın açıldı o. Bu nədə alnınızda bitib? Burundur. Ha, burnunuz. Ağzınız. Yaxşı. Onda necə başlayaq sizi yoxlamağa? Yoxluyunda. Hərflərlə yoxsa... İstəyirsiniz hərflərlə. Deməli siz məni hərfləmək istəyirsiniz. Yox, vallahi eləməsiniz. Xeyr, mən sizə hərf görsədə bilərdim. Sovetin dövründə. Amma indi nəinki bizim klinikada, ümumiyyətlə Azərbaycanda hərif yoxdur. Başa düşürsünüz? Hərflər hamısı yoxdur. Heç kim oxumur. Yaxşı. Mən sizə görsədə bilərəm hərif. Də. Deyim görüm, bu neçək? 4. 4. Yaxşı. Bəs belə? Hı? Xeyr, gördünüz siz körsünüz. Bu, yandan baxanda stuldur, stul. İzdivayət səy. Yaxşı. İdiot. Bu neçədir? Ötü, fısır, sıfır. Bəs belə? Nol. Xeyr, bu O hərfidir, O hərfi. Yaxşı. Bəs bu neçədir? İlxan. Yaxşı, bəs belə? Uydu, doktor, o nədir, göstərsiz mənə. Ay, bağışlayım, belə. Belə, 3. Ay, sol, problem yoxdur. Deməli, götürürük bunu və bunu. Bunu görə bilərsiniz. Aa, problem nə? Yeni manatla nə? Yox, doktor, yeni manatla imkan yoxdur. Yox, siz nədən? Kəsibçılıqdır, doktor. Yox, bunu görməlisiniz. Xərəşşo, doktor. Verin sənədinizi. Heç olmasa, yaxşı. Verin tez edin. Gələ, buna götür birinci, gözün doysun. Aha, bu başqa məsələ. Bu nə? Vizyon? Buyurun, yaxşı yol. Mən buradayım. Ha, buyurun, yaxşı yol. Sürə bilərəm də, gözlərim yaxşıdır. Gedim, rahat gedim. Rəis, bu dəqiqə bir dənə cana gəlmişdi, bəli, məni gördü, aha, işin axırında gələcəm. Soxursan öz bir maşının altına. Körsən, görmürsən? Bir dəqiqə. Siz düşün zəhmət olmasın. Buyurun, gəlin əyləşin. Toyota'dır, rulu bu tərəfdən. Salam. Qapını bir dənə yaxşı örtün. Üzr istəyirəm. Hara gedirik? Alo, bəli. Yox, indi məşğulam, gözəl bir xanımla bağa gedirik. Sonra zəng eləyərsən. Ha, gəlsən. Kimi də zəng eləyər? Heç bilirsiniz kimi də zəng eləyər? Yox. Napoleon. Bonaparte Napoleon. Dəlisiniz, Bonaparte Napoleon haçan da ölüb. Bəbəbə şansı. Oh. Tort Napoleon idi. Tort? Tort Napoleon. Zəkə. Üzr istəyirəm. Alo, bəli. Dedim axı, mani olma. Gözəl bir xanımla bağa gedirik. Mən heç yerə getmirəm. Sonra zəng eləyərsən. Bilirsiniz kim idi zəng eləyən? Kim? Napoleon. Bonaparte Napoleon. Yox, o ölüb axı. Onda tort Napoleon da. Siz dəlisiniz, xəmir necə danışa bilər? Bəs kimdir? Hər çənd ki, xəmir danışa bilər, amma...
Aa, sen gelen kanyak Napolyonuydu. Keçek esas meseleyi de doktor. Saklayayım başını. Elin başında. Yok, başlı saklayayım. Sakladım. Buyurun. Prava almağa gelmiş. Ne? Demedi ki, prava almağa gelmişim. Boy, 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 boy. Yaxşı, prava almağı istiyorsunuz. Da. Yaxşı, beləm. Dokumentlar hamısı qaydasındadır. Bir tane siz qalmışsınız. Qol çekin, çıxın gedin. De bura qol çekin. Yox, mən buna qol çəkə bilmərəm. Niyə, doktor? Mən şəxsən sizi sınaqdan keçirməliyəm. Yoxlamalıyam, baxmalıyam, görüm nə var, nə yox, ştok, çimur. Burada hər şey aydın yazılıb da, doktor. Yox, mən testlər keçirməliyəm. Kaçırdın, kaçırdın. Müəyyən testlər keçirməliyəm. Mən sizi başa düşmək istəyirəm, doktor. Aha, yaxşıdır, siz məni başa düşmək istəyirsiniz. Ümumiyyətlə, nəinki siz məni. Bütün Azərbaycanda gərək hamı bir-birini başa düşsün ki, sülh və əminamanlıq olsun. Bəli. O yalnız deyirlər xaricdə kimsə kimi başa yalandır. Xaricdə də üzr istəyirəm. Xaricdə də hamı bir-birini başa düşür. Keçirik növbəti testimizə. Buyurun. Növbəti testə keçməzdən əvvəl siz mənə kömək eləməlisiniz. Deməli belə. Bunlar çay içəcəyi doktor. Yaşıl sarı. Qırmızı, yaşıl, sarı, Bakının ışıqları... Yaxşı, bambılıq eləməyin. Bu, svitaforun ışıqlarıdır. Qırmızı, köməkliyin, test, köməkliyin. Qırmızı. Bunun altına qoyruq 20 dollar. Yox, bu qırmızıdır. Qırmızıdır, bəli. Qoyruq bunun altına 20 dollar. Qoyun da. 20 dollar. Tak, bunun altına qoyruq 15 dollar. 15 dollar. Axırıcı pullarımdır, doktor. Bunun da altına koyduk 5 dolar. 5 dolar. 5 dolar. Na, podavis, na. Svitaforu hansı ışıkta kesmek olur? Konechno yaşıldı. Vessalam, yaşılı götürürsünüz, size yaxşı yol. Kalan siz değil. Aa, doktor, ben pullarım. Siz ne danışıyorsunuz? Siz ne danışıyorsunuz? Sarıda da kesmek olur ha. Hayır. Qayı için yaşımla sarı eyni rengdi. Boy. Qayı içindikler benim daltonikler. Daltonik sizin özünüzsünüz. Çox eləsəniz, yaşıl ışıq da o qiyməti olacaq. Götürmüşəm. Vəssalam, sizə yaxşı yox. Dokumentimə qol çəkin, verin bura. Şiz, yaxşı yox. Sağ salamat. Alo, reis. Bir dənə Cana gəlmişdi. Bəli, məni başa düşdü. Bəli, bəli. İşin axırında gələcəm sizin yanınıza. Sağ olun. Həyat yoldaşınızı 8 Mart münasibəti ilə təbrik edin. Sağ olun. Bunlar da işin... Kimdir orada? Yoldaşım gəlib. Dedim burada ya. Küt sənin başında. Yaxşı, bırak gəlsin. Bırak gəlsin. Salam, doktor. Oy, salam canım. Necəsən? Sən hara, bura hara? Hoş gəlmişsən, keç əyləş. Keç əyləş. Necəsən? Çox sağ ol, sən necəsən? Çox işləyirsən deyəsən. Hə, gecə gündüz napralyot. Nə əcəb sənlə buralarda? Yol keçirdim, gidim gəlim sənə deyim də. Yaxşı eləyirdin, yaxşı eləyirdin. Uşaqları məktəbə yola saldın? Da, yola saldım. Ciblərdə pul qoydun? Pul var, sən də qəribə adamsan. Hələ sizin cibinə 50 dollar pul qoydum ki, şimişsiz bul ki alsın. Yaxşı eləyirsən, yaxşı eləyirsən. Xeyr olur sənlə, heç gəlməzdin bu tərəflərə. Özde bir ter görsene sen, neyin ese? De, seriozna. Ne? Tu znaš, qabağdan 8 Mart gelir. Sen bana ne alacaksın? Canımıza azar gelir. Acan. Heç ne, ben sana ne alabilirim? Azizim, qara qəfiyə işləyirəm burada. Bütün günü quru maaşa baxıram. Ben ne alabilirim axı sana? Ay, sen öləsən elə. Na nevo pızmadri. Mən bayaq yalandan gəlib testdən keçdim. Sənin göz həkimi... Necə testdən keçdin? Nəsə? Yox, hatalı heç nə yoxdur. Sənin göz həkimi gördüm. O da dedi ki, ayın axı səni görür. Sənin o filə oxşayan qulaq həkimi eşitdim. O da dedi, ayın axı səni eşidir. Sənin o başa düşməyən psixiatr mı? Başa düşdüm. O da dedi, ayın axı səni görür. İndi deyirsən, quru maaşa baxsan, qazol. Ну не его посмотри. Ну ладно, наладимся. Маша Бахан. В общем, делаем так. Qurban olum, onları tapşıracağım kabinette, çağırıp kazinet eləyəcəm hamısını. Ki bir də eləməsinlər. Kazinet mən sənə eləyəcəm. Niye? Zəng eləyirəm anama, sənin qaynana var.
Kurban olum. Koy gelsin. Kakra 8 Mart gelir kabağdan. Kurban olum gelmesin. Acan. Diyorum kurban olum gelmesin. Yalvarırım. Hiç ne işitmiyorum acan. Kurban olum gel. İşitmiyorum da. Kurban olum gelmesin. Hayş edin. Diyorum gelmez. Sen onu kroşka görmeyeceksin. Görmeyeceğim. Kroşka. Sen onu zaten bir hafta işiteceksin. Kurban olum diren gelmesin. Hayş ederim, yalvarırım. Gelmesin o bize. Neyin insan ile ayağın altında ölüm gelmesin bize. Yok. Gelmesin. Diyorum gelmesin. Ha? Gelmesin. Diyorum gelmesin bize. Gelmesin. Yaxşı. Eşitlerine için besedir. İdi ben anamı necə başa salım ki onun kürekeni onu görmek istemir. O başa düşmeli daxil canım. Ay sağ ol. Kuruma aşa bakan. Başa sal onu, xayiş edirəm. Oğlan. Xayiş edirəm, başa sal. Bura bak. Akşam biraz eve tez gel. İşim var axı. Bazarıq deyil ya. Baldızların gelecek 8 nəfər. 8'i de birden. İslahı var, değil miydi? Xayiş edirəm, dinən gelmesinler. Yalvarırım. Gelecekler. Gelmesinler. Alo. He. O çarşı o qaribi de götürürsünüz. Üçümüz de 5 dakikadan sonra yanımda olursunuz. Üçümüzü de hem görmek istedim, hem eşitmek istedim, hem de başa düşmek istedim. Özde 3 ay evvelceden. Sağ ol. Teşekkürler. Rafael. Evet, Coşkun. Hekim sevmesi.